Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı Kriminal Avtoritet Ailə Həyatı Qrup. Uzun illər Rusiyada həbsdə olan Kriminal Avtoritet cinayət aləmində bərdəli Ruslan kimi tanınan Ruslan Nəzərli müğənni xanımla evlənib. Onun həyat yoldaşı Kristal qrupunun keçmiş solisti gənc müğənni Həmidə Hüseynovadır. Qeyd edək ki, Bərdəli Ruslan 2012-ci ildə Rusiya Daxili İşlər Nazirliyinin Dövlət Yol Təhlükəsizliyi Müfəttişliyinin rəisi polkovnik leytenant Sergey Tarasovu döydüyünə görə həbs olunmuşdu.